Azərbaycanda hazırda demokratik seçki üçün şərait yoxdur. Seçki komissiyaları hamısı hökumətin nəzarətindədir və onlar indiyə qədər bir neçə seçkini saxtalaşdırıb. Seçki məcəlləsi bərabər rəqabətə imkan vermir. Ölkədə sərbəst toplaşma azadlığı yoxdur, qadağan olunub. Ölkədə azad mətbuat və rəqabət imkanı yoxdur. Çünki indiki hal-hazırda cavanlara yer verilir. Düzdür, əvvəlki seçkilərdə də demokratik olub, indi də yenə də demokratik olacaq. Mən inanmıram ki, şəffaf olsun. Həmişə kimi qutudan istədikləri adam çıxır. O adamlar məlumdur ki, kimlərdir.